Salam dostlar, hər vaxtınız xeyirli olsun. Dostlar, qısa bir fikrimi paylaşacağım bir məsələ ilə bağlı. Deməli, ortalıqda özünə türk oğlu türk deyən, nə bilim, türkçülükdən danışan bu bəzi şərəfsiz, ləyaqətsiz, boğazını Amerikanın Siyonistin zəncirinə keçirdən oğraşlar var. Düşüblər ortalığa ki, bəs İranda bizim güneydəki soydaşlarımız, qardaş və bacılarımız gəlin əl-ələ verək, böyük bir yekə bir Azərbaycan quraq. Amma halbuki həmən onu deyən adamların özləri Siyonisə köpəklik eləyirlər. Amerikaya köpəklik eləyirlər. Yəni güneydəki qardaşlarımızı bombalayan, qətl eləyən Amerikası, Siyonisi, İsrailin təbliğatını aparır, onların müdafiə eləyir. Hətta deyir, dalımızda durubdur. Bunun yanında da güneydəki soydaşlarımızı, qardaş və bacılarımızı çağırırlar ki, gəlin əl-ələ verək, böyük bir Azərbaycan quraq. İnkişaf eləyək, irəli gedək. Diqqət eləyin ha, özləri bilirlər, bilirlər ki, bizim oradakı soydaşlarımız bu oyunlara gələsi deyil. Özünüzü boşuna yormayın. Yalanla palanla olmur. Yalandan çıxıb birdən Türk oğlu, Türk oğlu, Türk, Türk, Türk deməklə deyil. Sənin boğazın Siyonistin zəncirinə keçibdi. Boğazını vermisən Siyonistin zəncirinə taxmısan. Amerikanın köpəyisən sən. Siyonistin İsrailin köpəyisən sən. Sən indi gəlib bizə nəyi birləşdirəsən, nə Azərbaycan qurasan? Sən hələ bir türkçülüyünü qoy görək ortaya, doğrudan da sən türk oğlu türksən sən. Doğrudan da sən türksən sən. Hə? Ona görə deyirəm ey dostlar, ağıllı olmaq lazımdır, şuurlu olmaq lazımdır. Hər haqqı deyən haqlı adam olmur, düz adam olmur, ləyaqətli adam olmur. Hər mən türk oğlu türkəm deyən türk olmur. Ağıllı olmaq lazımdır, şuurlu olmaq lazımdır. Prosesi izləyib həm də dərk eləmək lazımdır, hesablamaq lazımdır, düşünmək lazımdır ki, bunlar kimdilər belə? Kimdir bu adamlar? Bizə türkçülükdən danışan adamlar Türkün zəifləməsini istəyən Siyonisi müdafiə eləyir. Kimdir bu adamlar? Məsəl üçün Qabil Məmmədov kimi peysər gədələr, Əli Oğuz kimi peysər arvadı cırıq, fahişədən doğanlar və digərləri də var. Azərbaycan içində də medialara baxırsan qardaş, ada qoymayın, pis İran parçalanır, böyük bir Azərbaycan quracaq. Bunun yanında da Amerikanı müdafiə eləyirlər, Siyonistləri müdafiə eləyirlər, İsraili. Bu nətər yəni başa düşən, yəni biz böyük Azərbaycan quracağıq birləşib və buna Amerika maraqlıdır bunda. İsrail, Siyonist maraqlıdır bu məsələdə. Oxu belə deyil axı. Belə deyil. Adamlar çıxsa türk oğlu türkün təbliğatına aparır. Türk oğlu türk, nə bilim, türkçülük. Ha bir gedin baxın görün Türkiyədə milyonlarla türk qardaşlar və bacılar var. Bir baxın görün onlar sizin kimi nə bilim Amerikanı belə müdafiə eləmək, dalımızda durub, qabağımızda durub. Sonra uşaq qatil olan Siyonistləri müdafiə eləmək, əksinə onlara qarşıdırlar. Onları qəbullanmırlar, istəmirlər. Deyirlər bunlar qatildirlər. Qatildən bizə dost olmaz. Qatildən bizə yəni tərəfdaş ola bilməz. Deyirlər özləri bunu. Sən nətər olur? Sən nətər türksən ki? Oradakı türklər bunu qəbullanmır. Bu soyqırımı, bu haqsızlığı, özbaşınalığı qəbullanmır. Amma sən bunun təbliğatını aparırsan hətta. Dostumuzdur, dalımızda durub, nə bilim nə elifdir. Güya biz böyük Azərbaycan quracağıq, İran parçalanır 3-4 yerə. Biz böyük Azərbaycan quracağıq. Bəs onda maraqlıdır bu İsraili, bu Siyonisi, nə bilim Amerikası, Massadı, bunlar bunda maraqlıdır. Belə bir şey yoxdur axı. Belə bir şey yoxdur. Bu adamlar kimdir belə? Kim sizə siz tökülmüşsünüz ortalığa? Hərənizin biraz kanallarınız var. Düşmüsünüz cəmaatı ələ salırsınız. Ada qoymayın, gəlin, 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 yekə bir Azərbaycan quracaq. Yəni nətər qurasan? Sən özün köpəksən, sən özün Siyonisə, Massada Amerikaya köpəklik eləyən oğraşsan sən. Sən bizi nətər xilas eləsən? Tipoy, manqurt heyvan. Gör nə gündəsiz, yeyəsiz. Quran and olsun qıraqdan baxırsan, gülməli görsənir bu adamlar. Həm güneydəki Azərbaycanlı qardaşlarımızın, soydaşlarımızın, bacı və qardaşlarımızı bombalayan 12 günlük müharibədə İsrail, Amerika bombalayır. Qətl eləyir, başına min oyun açır, malını, mülkünü, evini darmadağın eləyir. Sonra da bunların təbliğatını aparır bunların evini dağıdanların. Və sonra da deyir ki, gəlin ay soydaşlarımız güneydəki birləşək yekə bir Azərbaycan quraq. Ay gülərlər ya adama. Sizin xəbəriniz var, siz artıq lümlüt oynayırsınız, lümlüt. Başa düşdünüz? Lümlüt soyunmusunuz, oynayırsınız üzə. Da maska da yoxdur. Boyunuzu yerə soxum sizin. Velin boyunuzu yerə soxum. Özünə bloger deyir, siyasətçi deyir. Nə bilim mən Azərbaycan xalqının azadlığı üçün çıxmışam. Gələcək üçün. Ha, hansı gələcək? Hansı gələcək? Başıma bombanı yağdıranı müdafiə edirsən, deyirsən dalımda durub, qabağımda durub, hakimiyyətə gəlirəm, nə bilim nə qarıram. Böyük Azərbaycan quracağam, nə edəcəm? Dəlisiz, xəstəsiz, sizin ağıl durmanız var. Dəlisiz belə siz. Xəstəsiz siz, hə? Siz özünüz Siyonistə Massada Amerika köpəkliyi edirsiniz. Siz Əli Oğuz kimi arvadı cırıq, anası fahişə, Qabil Məmmədov kimi petuq gədələr, o birisilər. Qandon sürüsü qandon. Nə oyun oynayırsınız hə siz? Şərəfsizlər, hə? Satqın alçaq ikiyüzlü köpəklər. Güya biz uşaqzadıq, cəmaət uşaqzaddır. Düşüblər ortalığa ki, hadi sən deməcə böyük Azərbaycan quracağıq biz. Gəlin birləşək. Bunda Amerikanın marağı var, bunda İsrailin marağı var. Güya biz böyük dövlət quracağıq, inkişaf eləyəcəyik, irəli gedəcəyik və bunda Amerikanın marağı var. Amerika bizə icazə verəcək ki, siz imkan verirsiniz, böyük dövlət olun, inkişaf eləyin. İsrail də onun kimi. Bölgədə ölkələri, müsəlman ölkələrini, xalqları bir-birinə düşürüb, bir-birinə qırdırıb, zəif salıb, fitnə fəsad törədən rejimləri bu günlərim gətiriblər bizə sırırlar ki, bunlar sən deməcə bizim böyük bir Azərbaycan qurulmamızda bunlar maraqlıdırlar. Gülməlidir bu. Bu insanları ələ salmaq deyə siz kimsiniz ə siz? Hə? Özünə bloger deyir, siyasətçi deyir, artist deyiləm yenə. Matışka köpək, matışka. Gedin dalınıza girənlə məşğul olun, satqın köpəklər. Gedib giriblər İsrailin dalına, nə bilim, Massadın dalına, Siyonistin belə fahişələri gəlib bizə xilasdan, azadlıqdan danışır. O rəşti var gədələr. Mən burada səslənirəm xalqımıza, güneydə. Elə Arazın o tayında, bu tayında fərq eləmir. Azərbaycan xalqına səslənirəm. Hər türk oğluyam, türk deyən, türkəm, türkçülük təbliğatına aparan türk deyil. Hər haqqı deyən, doğrunu deyən, qəşəng-qəşəng danışan bizdən deyil. Bizi xilas eləməyə gəlməyib, başa düşün, ayılın. Kim çox türkçülükdən danışırsa o bizdən deyil. Mən də türk oğlu türkəm də. Mən də türk oğlu türkəm də. Nə tər olur ki, mənə daldan verən deyirsiniz, satqın deyirsiniz. İrana xidmət eləyir, Əliyev rejiminə xidmət eləyir deyirsiniz. Amma gedirsiniz, Türkün düşməninə dəstək verirsiniz. Türkün zəifləməsi üçün əlindən gələn fitnəni, fəsadı törədən Massada, Siyonisə dəstək verirsiniz. Nə tər olur hə bunlar? Hə? Qancıq köpək uşağı qancıq. Nə tər olur hə bunlar? Şərəfsiz alçaq biqiriyyətlər. Mən burada xalqıma səslənirəm. Bunlara qətiyyən inanmayın. Bunlar sizi ələ salırlar, aldadırlar. Belə türkçülük olmur, belə böyük Azərbaycan qurulmaz. Başa düşün, ayılın, ay cemaat. Bunlar hamısı dələduzdur, maşinlikdir, bunlar satqındırlar, bunlar ikiyüzlüdürlər. Bunlar bizim kimi mərd oğulları ləkələyib durub, nə bilim, uşaq qatillərini bu cemaata, bu millətə tarixi sərkərdə kimi sırıyırlar. Belə şey olur, hə? Belə şey olur, belə xilas ola bilər. Bunlar dəlidirlər, bunların ağıl durması var, hə? Xəstə köpək uşağı xəstə. Bəstirində da eşşək köpək uşağı eşşək. Özünə bloger deyir, nə bilim nə deyir, cında yığını cında. Məndən bu qədər dostlar. Sağ olun, Allah amanda qalın. Bu alçaqlara inanmayın, ağıllı olun, şuurlu olun. Bir daha qeyd edirəm. Hər türk oğluyam, türk deyən, hər nə bilim, gəlin birləşək, azad olaq, xilas olaq. Gəlin nə bilim, böyük Azərbaycan quraq. Bunu durmadan təbliğatını aparan və bunun yanında da İsrailə köpəklik eləyən, Amerikaya köpəklik eləyən oğraşlar bizim adamımız deyil. Bizdən deyirlər. Ağıllı olun ha. Şuurlu olun. Vallahi bunlar Azərbaycan xalqının görünməyən düşmənləridir. Ağıllı olun, şuurlu olun, diqqətli olun. Satqınları, xainləri, ikiyüzlüləri, Siyonistə Massada Amerikaya köpəklik eləyən oğraşları dəqiq tanıyın. Dəqiq. Bizə azadlıq gətirmək istəyən adamlar müstəqil olmalıdır. Boğazını aparıb İsrailin, nə bilim, Siyonistin, Amerikanın, onun bunun, İngilisin zəncirinə keçirdən köpəklər bizə xilas eləyə bilməz bizi. Bunlar hamısı boş şeylərdir. O oyundur bunlar. Boş şeylərdir. Məndən bu qədər dostlar. Sağ olun. Allah amanda qalın.